Bu aksakkal Bəli, ki bəli, var, ha, bu söz Allah şirkət buna bu. ömür versin. Salih əmi. Bu. Mənim uşaqlığımın baş qırxanı, indi də Evladımın evladımın başını qırxır. Əhsən. Və mənim babamın da başını qırxır. Bəli, Allah rəhmət eləsin. Mənim babamın da başını qırxır. Atamın da. Atamın da. İndi də gedir də nəsildən nəsilə gedir. Allah sana ömür versin aksakkal. Allah can sağlığı. Bu sənətin kralı. Bu sənət Fırlat, sülaləsinin Aslan, biraz fırlat. sonuncu aksakallı. Aslan niyə fırlat arabaya lan? Hə, kralı, kralı. Dəlləli sənətin kralı. Sana bura bak. Qaldırın. Aksakkal bura bak bir tane. Bura bak. Salam söyləyirəm bütün pərəstişkarlarıma, dinləyicilərimə, səs verin bu kişiyə, bu oğlana. Görsən nələr yaradır. 68 yaşlı sənətkar, bərbər, sənətkar, şair Sədi İzzətoğlu sənətimə dair də şeir qoşmuşam. Diqqətinizlə bütün həmkarlarıma bu cür sevgi arzu edirəm. Qulaq asın. Hər gündə çox sağ ol deyirlər mənə. Sənin də payın var, atam ülgücü. Mənim atam sənətkar olub, bu da bərbər olub. Hər gündə çox sağ ol deyirlər mənə. Sənin də payın var, atam ülgücüm. İlahi paklıq var. Sən gördüyün bu işdə buna şahid olur. Sənətkar Sədi hər gündə. Ulu Tanrı buyurubdur bizlərə, natəmizlik yaraşmayır sizlərə. Beş kərəlik namazınız çatar imdadınıza, təmizliyin sorağında möcüzəsən, ürgücüm. Bu bəşər evladın sən dostu oldun, başıma toplaşanın həyanı oldun, bu ağaran saçlarımın sən tacı oldun. Ey mənim şərəfim, şanım, ürgücüm. Həyat məni sıraqlara çəkibsə, bu həyatda ağır günüm olubsa, dostlar, qardaşlar məndən uzaqlaşıbsa, sədaqətli bir dost kimi yaxınımsan, ürgücüm. Qoymadın həyatda çörəksiz qalım, qoymadın həyatda qəm qüssə içində üzüm, qoymadın həyatda xəyallar aləmə üçün. Sən mənim şərəfim, şanım, ürgücüm. Sənətkar Sədi İzzətoğlu Yunisi bu sözləri qoşur özündən. Yalan çıxmaz ömrüm boyu dilimdən, səni heç vaxt düşürtmərəm əlimdən. Ömrüm boyu mənimlə sən ürgücüm, hər gün sənə minnətdaram ürgücüm. Diqqətinizə görə çox sağ olun. Bilin ki, Lənkəran rayonu Kösalar kəndində bu sənətin kralı 68 yaşlı şair sənətkar Sədi İzzətoğlu Yunisidir. Allah ömür versin. Allah sizə can sağlığı versin. Sağ olasın.